Şeir yoxsa musiqi? Bunu isə seçə bilmirəm. Çünki mahnılarımın həm söz müəllifiyəm, həm də musiqi müəllifiyəm. Mənim üçün biri digərindən ayrılmazdır. Ona görə də hər ikisi. İkisi də. Dram yoxsa triller? Ay, mən filmləri çox sevirəm, ədəbiyyatı da çox sevirəm. Gəlin belə deyək, bugünkü əhval-ruhiyyəmə görə triller seçəcəm. İkisindən birini seçməliyəm. Dram yoxsa triller? Mən roman deyərdim. Film yoxsa kitab? Ə, Kitab qurduyam, amma daha çox film baxmışam, nəinki kitab oxumuşam. Kitab. Klassik yoxsa sərbəst geyim? Sərbəst, Klassik. Caz yoxsa klassik musiqi? klassik musiqi. Mən musiqini bölmürəm. Marilyn Monroe yoxsa Frida Kahlo? Frida Kahlo. İkisi də güclü qadın olub. Hərəsi özünə məxsus həyat yaşayıb. Mən onları ayırd eləyə bilmərəm. Taleyə inanmaq yoxsa hər şeyi öz əlinə almaq? Hər şeyi öz əlinə almaq. Hər şeyi öz əlinə almaq. Realist olmaq yoxsa xəyalpərəst qalmaq? Bununla belə xəyalpərəst qalmaq. Yaradıcı insan üçün məncə xəyalpərəst olmaq daha uyğundur. Duyğularla yaşamaq yoxsa məntiqlə qərar vermək? Hmm, məndə bu hər ikisi belə birləşir bir-birinə. Tamam, duyğular deyək. Mənim üçün duyğu.